bir nömrəli və ən vacib tapşırıq bugün ondan ibarətdir ki, karantinin şərtləri sözsüz şərtsiz icra olunmalıdır və hamımına rəyət eləməlidir. Son zamanlar nəinki Azərbaycanın, dünya gündəminin də ən çox müzakirə mövzusu olan koronavirusla bağlı tədbirlər ölkəmizdə davam etdirilir. Azərbaycanda virusun qarşısının alınması istiqamətində operativ qərargah yaradılıb və karantin rejimi elan olunub. Rayon və şəhərlərə, o cümlədən paytaxta giriş qadağan edilib. Xaricdən gələn vətəndaşlarsa 14 gün müddətinə xüsusi karantinə yerləşdirilir. Bir çox müəssisələr müvəqqəti olaraq qapadılıb. Restoran və kafelərin saat 15:00-a qədər işləməsinə qərar verilib. Yaşı 65-dən yuxarı olan vətəndaşların evdən çölə çıxması yasaqlanıb. Sadalanan hallara əhəmiyyət verməyən vətəndaşlarsa cərimə ilə cəzalandırılıb. Kanalımızın WhatsApp hesabına müraciətlər ünvanlanır. Əvvəlcə müraciətləri sizlərə təqdim edirik. Mən özəl müəssisədə çalışıram. İş yerimiz qapadılıb. Kreditlərim var. Onların ödənilməsində çətinlik çəkirəm. Dövlət bununla bağlı hansısa addım atmalıdırmı? Mən günəmuzlu çalışıram. Evdən çölə çıxmasam övladlarım aç qalacaq. Neçə gündür işığımız və qazımız qutarıb. Dövlət ən azı kommunal xidmətləri qarşılayacaqmı? Ölkədə karantin qeydə alınıb və bir çox iş yerləri bağlanılıb. Bir vətəndaş olaraq buna münasibətiniz necədir? Bağlanıb, cəmaat necə, başqa dövlətlərdə necə qoy, burada da necə olsun da. Qasbulu, işıqlı, cəmaatın bankı var, banklar da yansın. Yəni siz belə tələb edirsiniz və göstərirsiniz ki, banklar da, borclar dayandırılsın və bu risk bitənə kimi də kommunal xərcləri azaldırsın. Bəli, azaldırsın yox, dayandırılsın. Azaldırsın nədir? Dayandırılsın, banklar da dayandırılsın. Kim deyir ki, bankların pulu kesilsin, ya bu işıq pulu, qasbulu bağışlanır, bu xətəbə yanılsın. Kəsməsinlər. Kəsməsinlər, bəli. Bəs təkliniz nədir? Çəkir belə dediyimi dedim də da. İş var idi. İşlər yoxdur, cəmaat nə eləməlidir? Cəmaat nə eləməlidir, qardaş? Mən də öləm sənsən. Mən işi pulunu, qas pulunu nəyənə verməliyəm? Bankın pulunu nəyənə verməliyəm? Adam var kütlə qızılını qoyub zalok bankda. Nəyənə verməlidir o pulu? Suallarımızı iqtisadçı ekspert Natiq Cəfərliyə ünvanladıq. Dövlətin belə hallarda atmalı olduğu addımlar nələrdir? Ölkədə ən ciddi problemlərdən biri, təbii ki, bank kreditləri ilə bağlı hesablanan faizlərin indiki durumda vətəndaşların böyük əksəriyyətinin ödəyə bilməməsi ilə bağlı olacaq. Və bir müddətdən sonra problemli kreditlərin həcmi ölkədə kəskin arta bilər. Necə ki, biz bunu 2015-2016-cı ildə yaşadıq, yəni devalvasiyalardan sonra kəskin artdı. O zaman səbəb başqa olsa da, indi də insanların ödəniş qabiliyyəti aşağı düşüb, çünki iş yerlərinin qapalması, iqtisadiyyatın durma nöqtəsinə gəlməsi insanların qazançlarını və gəlirlərini azaldı. Ona görə də ən azından 3 aylıq vergi, daha doğrusu kredit faizlərinin hesablanması dondurulmalıdır. Əvəzində banklar da həmin 3 ay müddətində böyük həcmdə, yəni vergi güzəştləri almalıdırlar. Yəni bütün növ vergilərdən azad edilməlidirlər və bu şəraitdə vətəndaşlara faiz hesablanmasını bir qismini banklar kompensasiya edə bilər. Təbii ki, bu tam kompensasiya olmayacaq. Digər qismini isə Mərkəzi Bank banklara həmin addımın qarşılığında uzun müddətli və çox aşağı faizli kreditlər təklif edə bilər ki, banklar bu yolla itirdikləri faizləri kompensasiya edə bilərlər. O ki, qaldı kommunal xərclərə, kommunal xərcləri də ciddi artım olacaq. İnsanlar evdə oturduqca kommunal xidmətlərdən daha çox istifadə edirlər. Bunu nəzərə alaraq, ilk addım kimi həmən limitlər ləğv edilməlidir, həm qazda, həm işıqda limitlər ləğvi gündəmə gəlməlidir. Növbəti addım kimi isə ən azı 3 aylıq kommunal xərclərin ödənilməsində bir monitorium qoyulmalıdır. Yəni dövlət tərəfindən ödənişlər dondurulmalıdır. İndiki şəraitdə dövlətin buna maliyyə resursları kifayət qədər çatar. Əziz izləyicilərimiz, sizi də bu tip maraqlandıran suallar varsa, kanalımızın WhatsApp ünvanına göndərə bilərsiniz. Biz sizin suallarınıza cavab taparıq.